Salam əzizləyicə, hər vaxtınız xeyir olsun. Kanalımıza xoş gəlmisiniz. Keçən dəfəki videoda sizə söz vermişdim. Tibbi sığorta barədə sizə ətraflı video çəkib paylaşacağım bildiyim qədərində. Və onun üçün gəlmişəm bu günləri sizi narahat edirəm. Zəhmət olmasa video keçməmiş, kanalımıza abunə olun, videonu bəyənin və bacardığınız qədər tanıdığınız insanlarla paylaşın ki, hər kəs bəhrələnə bilsin. Xəstəsi olanda pulum yoxdur deyə xəstəm ölməlidir deyə bir şey yoxdur. Çünki bizim dövlətimiz bu barədə yəni böyük bir addım atıb, dövlət sığorta vasitəsilə xəstələrimizin əməliyyatıdır, müalicəsidir, müayinələridir və bəzi iynə dərman təmin olunması üçün qərarlar verib, qanunlar qoyub. Çox təəssüf ki, bizim həkimlər var ki, o həkimlər ki, bizləri aldadırlar, bizlərə düzgünün demirlər, xəstə aparırsan, yəni xəstə ölüm ayağındadır, ancaq təəssüf ki, səndən pul istəyirlər ki, bu qədər pul verməlisiniz, əməliyyata, müayinələrə, nə bilim, hansısa iynə vurulmağa kimi şeylərlə deyib və bizim qarşımıza nəticədə hansısa bir məbləği qoymuş olurlar. O halda da xəstə ya kreditə girməlidir, ya borca girməlidir və yaxud da ki, xəstəsi gözünün qabanda baxa-baxa ölməlidir. 4000-ə yaxın şeyləri dövlət sığorta qarşılayır. Çox təəssüf ki, əzizlərim, siz maraqlanmırsınız bəziləriniz, oxumursunuz və yaxud da ki, izləmirsiniz. Buna görə də problemlərlə qarşılaşırsınız. Baxın, əzizlərim, özünüz və yaxud da ki, yaxınlarınız, əgər xəstələnərsə, vəsiqənizlə yaxınlaşsınız yaşadığınız rayondakı mərkəzi xəstəxanaya bütün müayinələrdən keçmək üçün çeklər alırsınız, qeydiyyatdan yəni keçirsiniz, sığorta qarşılayır hər bir şeyi və bütün müayinələrdən, analizlərdən, müxtəlif aparatlardan keçəndən sonra gedirsiniz həkimin yanına və həkim də sizə müalicə yazır və yaxud da ki, əməliyyat yazır və əməliyyat yazırsa o pulsuz həyata keçirilir. Əgər o xəstəxanada hansısa aparat mümkün deyilsə, orada əməliyyatı mümkün deyilsə, həmin xəstəxana, yəni sizin həkiminiz sizə sənəd yazıb verir və göndərişlə göndərir. Təbibin o ki, müəyyən şəxsi klinikalar var ki, onlarla müqavilələri var. Yəni, ora göndərir sizi. Orada nə varsa hər bir şeyin qarşılayır. Yəni, sizə görə dövlət büdcəsindən həmin şəxsi klinikaya pul ödənişi eləyir. Orasını nə deyim, əgər siz göndərişlə göndərilmişsinizsə hansısa bir şəxsi klinikaya, hansısa bir şeyə deyə bilməzlər ki, bu pullandır, bu mümkün deyil. Çünki göndəriş ora hesablanıb göndərəndə hamısını sığorta qarşılayır deyə göndərir. Əgər hansısa bir problemlə qarşılaşarsınızsa, 15:42-yə zəng edirsiniz dövlət sığorta agentliyinə. Orada nə şikayətiniz və yaxud da ki, nəsə sualınız, maraqlı gələn bir şey varsa, onu onlardan sorsa bilərsiniz. Onlar müəyyən şeylər var ki, özləri cavablandırır və digər şeylər var ki, sizi yönəldir. Onlar da başqasına. O halda sizə qaranlıq qalan bir şey qala bilməz. Ola bilər burdan hansısa tip işçiləri məndən incimiş olar. Bunu çəkib paylaşdığım üçün, çünki bəzilərinə sərf eləmir bu çəkiliş. Çünki haqsız yerə insanlardan pul alırlar. Amma gözəl həkimlərimiz də var ki, yəni olduğu qaydasında izah eləyir, həqiqətən də təmənnasız, yəni dövlət tərəfindən qarşılanan sığortayla birlikdə həmin xəstəni sağaldır, ailəsinə qovuşdurur. O həkimlərə burdan minnətdarımı bildirirəm və növbəti obisi həkimlərə isə, yəni insanlara bu məlumatı vermədən, insanlardan haqsız yerə pul alıb və yaxud da ki, pul almadan incidən həkimlərə də demək istəyirəm ki, yəni qayıdın yolunuza, inşallah ki, yəni bu şeylərdən sonra yavaş-yavaş hər şey düzələr. Allahın izninə siz də imanlı həkim olarsınız. Çünki siz andısmısınız axı. O müəyyən həkimlər ki var, xalqa, millətə olanı demirlər. Azərbaycan Respublikasının qanunvericiliyinin çatdırmırlar. Yəni öz peşələrinə uyğun olanı deyirəm, başqa şey demirəm. Yəni izah eləmirlər ki, sığorta nəyə qarşı, nəyə qarşılamır. Əksinə onları borcu xərcə salır. O pulu olan da yazıq borca xərcə girir, bir təhər xəstəsini sağalır və digərləri yazıqlar həyatdan köçmüş olurlar. Və yaxud da ki, ömürlük xəstəlik artır, şikast olmuş olurlar. Baxın, sizlərə deyirəm, bir mənalı şəkildə başa düşün ki, bu qədər oğlanlar şəhid oldu, yarım can oldu, qazi oldular, veteran oldular ki, yəni mənfir düşmən keçib gəlib bizim xalqımızı, əzizlərimizi əzməsinlər. Yəni, onlar firavan həyat yaşasın deyə öz həyatlarını qoydular ortaya. Ona görə etdilər ki, onlar gəlib zülüm eləməsinlər. Bax, sizə burdan deyirəm. Siz amma həmən ana bacılarımıza, körpələrimizə, yəni bəzilərinizə aid, üzr istəyirəm. Bax, o şəkildə, o belə deyək ki, üzr istəyirəm ifadəmə görə, variantla zülüm etmiş olursunuz. Neçəsi həyatdan köçmüş olur. Yəni, əziyyət çəkirlər. İncimin bu sözümdən. Hansı həkim varsa, o şəkildə insanları incidirsə, yəni onların onlardan fərqi yoxdur.
Çünki ona görə ki, hər kəsin məqsədi olub ki, xalqımız rahat yaşasın, firavan yaşasın, düşmən gəlib zülüm, əziyyət verməsin, balasın gözünün qabanını öldürməsin. Amma bəzi həkimlər var ki, elə bir pul oxuyurlar ki, elə bir qərar qoyurlar ki, qarşısına vətəndaş yazıb təslim olur ki, hərdə pis odaya ölməlidir, pul yoxdur və yaxud da gedir-girir borca, xərcə, bütün evin eşini satır, gətirir. Bilmir, xəbəri yoxdur ki, bunu sığorta, dövlət sığortası qarşılayır. Xahiş edirəm. Yəni, inşallah ki, bugündən belə yavaş-yavaş imanlı olarsınız, imana gələrsiniz, bu xalqa, millətə zülüm etməzsiniz. Əzizlərim, sonda bir daha deyirəm, kanalımıza abunə olun, videonu bəyənib paylaşın yaxınlarınızla, əzizlərinizlə ki, video daha çox insanların qarşısına çıxsın. Kimə də nə qaranlıq qalarsa, həkimlər ki, var ki, sizin qarşınızda üzr istəyəm ifadəmə görə, nağıl danışarsa, budur, odur, belədir, falan, bəşməkən, bahanələr çox olur onların. Yəni, o halda götürün, 15:42-yə zəng edin, məlumatınızı verin, həqiqətən də yüksək səviyyədə sizin zənginizi qəbul edirlər, fikirlərinizi hörmətlə yanaşırlar və dərhal araşdırma gedir, o məsələni yerindəcə həll edirlər. Xalqa zülüm eləyən həkimlərin hansısa fikirləşər və yaxud da yazar deyər ki, elə bir şey olmayıb, nə danışır. Xahiş edirəm izləyənlərdən, xəstəxanada kimlər həmən mən saydığım problemlərlə üzləşibsə, əgər zəhmət olmasa yazsın videonun aşağısından, rəy bölməsindən. Allah sizləri var eləsin ki, dəyərli vaxtınızı ayırdınız, videomuzu izlədiniz və kanala abunə olub, bəyənməyi bir daha deyirəm unutmayın. Çox sağ olun, minnətdaram, hələlik gələn görüşlərə qədər.